Ey hörmətli xalq, ey dövlət məmurları. Baxın, bax bu evdə 6 dənə körpə uşağı var. Körpə evladım var. Böyük evladım 9 yaşın içindədir. Mən bu ev dövlətdən, bu hökumətdən, bu məmurlardan sosial yardımı, təyin olunan sosial yardımı ala bilmirəm. Heç bir müavinət ala bilmirəm bu hökumətdən. Birinci vitse-prezident Mehriban xanımın qəbulunda olmuşam, ancaq ona baxmayaraq məndən dövlətdən iş yerindən arayış istəyirlər. Mənim əgər dövlətdə işləyirəmsə, dövlətdən evimə gəlir-gəlirsə, mən nəyə görə mən təzədən sosial yardım istəməliyəm? Nə xanımım işləmir, ya özüm işləmirəm. Sadəcə olaraq işləmirəm deyəndə belə biraz çirkinlik çıxır. Ancaq ki, gündəlik fəhlə pulu ilə 6 dənə körpə evladı saxlamaq mümkündürmü? O Hadir Əcəblidir nədir, danışır, çıxışları var ki, 180 manatla dolanmaq olur. Hadir Əcəblidir, e-mailini səhə çatdırıram, bax bu çəkiliş videonu səhə çatdırıram, səhə işdirmək istəyirəm ki, 6 dənə körpə uşağı 180 manat maaşla çatdırmaq, baxmaq mümkündürmü? Cənab Prezident, bir nömrədə də ünvanım sizədir ki, yəni bu ayırdığınız ünvanın dövlət sosial yardımı bu dövlətin məmurları bizə vermirlər.